Efirimiz davam edir. Ölkəmizdə mütəmadi olaraq sosial islahatlar həyata keçirilir. Bu istiqamətdə müxtəlif layihələr gerçəkləşdirilir, beynəlxalq təcrübə öyrənilir və xarici ölkələrin müvafiq qurumları ilə əməkdaşlıq genişləndirilir. Bəs bu sahədə hansı yeniliklər olacaq? Daha ətraflı qonağım Dövlət Sosial Müdafiə Fondunun İdarə Heyətinin sədri Himalay Məmişovla söhbət zamanı öyrənəcəyik. Himalay müəllim, xoş gördük sizi. Xoş gördük. Və qeyd elədiyim kimi, artıq ölkədə təbii ki, sosial islahatlar keçirilir. Bununla bağlı siz də müəyyən qurum olaraq işlər görürsünüz. Ümumiyyətlə, soruşmaq istəyərdim ki, bu islahatlar əhalinin sosial vəziyyətinin yaxşılaşdırılmasına necə təsir edir? Təşəkkür edirəm dəvətiniz üçün. İlk öncə qeyd etmək lazımdır ki, ölkəmizdə həyata keçirilən siyasət sosial siyasətdir. Dövlət başçımızın siyasətinin mərkəzində İnsan amili dayanır, vətəndaş amili dayanır, Azərbaycan insanlar rifahə dayanır və bu istiqamətdə Azərbaycan vətəndaşının rifah halının yaxşılaşdırılması məqsədi ilə, əhalinin sosial təminatının gücləndirilməsi məqsədi ilə mütəmadi şəkildə islahatlar həyata keçirilir. Biz son 5 ildə bu istiqamətdə 4 böyük islahat zərfinin reallaşdırılmasının şahidi olmuşuq ki, bu islahatlar çərçivəsində ölkə əhalisinin 40%-ni maddi təminatın yaxşılaşdırılmasına dəstək göstərilib və bu islahatların maliyyələşdirilməsinə 7 milyard manata yaxın vəsait sərf olunub. Sonuncu sosial islahat zərfi keçən il reallaşdırıldı. Həmin islahat zərfi 1,9 milyon insanımızı əhatə etmiş oldu və islahatın maliyyələşdirilməsi məqsədi ilə 750 milyon manat məbləğində vəsait sərf olundu. Bütün islahat zərflərinin biz tərkibinə baxmış olsaq, görərik ki, həmin islahat zərfləri çərçivəsində ölkə əhalisinin həssas kəsimində olan təbəqələrinin vəziyyətini, sosial rifahının yaxşılaşdırılması məqsədi ilə sosial ödənişlərin məbləğləri mütəmadi şəkildə artırılır. Bütün sosial islahat zərflərində əmək pensiyalarının minimum məbləği artırılıb, minimum əmək haqqı artırılıb, müavinət və təqaüdlərin məbləğlərində ciddi şəkildə artımlar həyata keçirilib və hal-hazırda da bu ödənişlər müvafiq artımlarla davam etdirilir. Və onu qeyd etmək lazımdır ki, təkcə biz cari ilin büdcəsində sosial yönümlü xərclərə nəzər salmış olsaq, bu xərclər ümumi büdcə xərclərinin təxminən 43%-ni əhatə edir. Yəni, bugün ölkənin dövlət büdcəsinin 50% demək olar ki, xərcləri sosial istiqamətə sərf olunur və sosial yönümlü xərclərin də belə deyək, həcmində davamlı şəkildə artımlar həyata keçirilir və sosial yönümlü xərclərin biz keçən ilki 2023-cü ilin xərclərlə müqayisə etmiş olsaq, 7% bəndə qədər bu həcmdə yəni, artımı müşahidə etmiş oluruq. Və bu istiqamətdə atılan addımlar davamlıdır. Biz bundan sonra da ölkə başçısının müvafiq strategiyalarında təsdiq etdiyi strategiyalarda bunun ilkin müjdələrini eşidirik ki, bu islahatlar davamlı şəkildə olacaq və vətəndaşların rifah halının yaxşılaşdırılması məqsədi ilə sosial ödənişlərin məbləği mütəmadi şəkildə artırılacaqdır. Eyni zamanda biz sosial islahatlardan danışırıq, təbii ki, pensiyalardan da burada mütləq danışmalıyıq. Hər olduğu kimi ötən ildə, yəni pensiyaların məbləğində artımlar oldu. Ümumiyyətlə, bu artımlar bilmək istəyərdik ki, nə qədər pensiya üçün əhatə etdi və bunun üçün nə qədər əlavə vəsait xərcləmiş olacaqsınız, belə deyək. Əmək pensiyalarına dəstək aparılan sosial sahədə islahatların bir tərkib hissəsini təşkil edir və ana prioritetlərindən biridir. Əmək pensiyalarına dövlət tərəfindən davamlı şəkildə dəstək göstərilir. Yəni, burada ölkə başçımızın müvafiq sərəncamlarına uyğun olaraq hər il əmək pensiyalarının məbləğləri indeksləşdirilir. Təkcə, biz son 5 ilin statistik rəqəminə nəzər salmış olsaq, dövlət başçımızın əmək pensiyalarının indeksləşdirilməsinə dair sərəncamları əsasında pensiya məbləğləri təxminən 86% artırılıb. Eləcə də qanunvericiliyin yüngülləşdirilməsi istiqamətində həyata keçirilir. Əmək pensiyacılarının əhatə dairəsinin, yəni dövlət təminatı ilə əhatə olunan şəxslərin, pensiya təminatı ilə əhatə olunan şəxslərin dairəsinin genişləndirilməsi istiqamətində davamlı tədbirlər həyata keçirilir. Bu il ölkə başçısının müvafiq sərəncamına uyğun olaraq əmək pensiyalarının indeksləşdirilməsi həyata keçirildi bildiyiniz kimi. Həmin sərəncama uyğun olaraq əmək pensiyalarının məbləğləri 11,2% məbləğində indeksləşdirilərək artırıldı. Və ötən il olduğu kimi bu ildə əmək pensiyalarının indeksləşdirilməsi zamanı həm əmək pensiyalarının sığorta hissəsi, qulluq əlavəsi ilə pensiya alan şəxslərdə isə pensiyaların cəmi məbləği indeksləşdirildi.
Bildiğiniz kimi 2023-cü ilin yanvarın 1-dən artıq əmək pensiyasının indeksləşdirilməsi metodologiyası dəyişdirilmişdir. Qanunvericiliyə bununla bağlı müvafiq dəyişiklik edilib. Buna qədər qulluq əlavəsi alan şəxslərdə indeksləşdirilmə aparılan zaman onların pensiyasının cəmi məbləğində hər hansı dəyişiklik hiss olunmurdu. Artıq keçən il və bu il indeksləşdirmələr zamanı həmin kəsimdə olan şəxslərin də pensiyalarında ciddi artımlar müşahidə olundu və eyni zamanda əmək pensiyaları indeksləşdirilməsi zamanı ölkə başçısı tərəfindən əmək pensiyacılarına dəstək məqsədi ilə müvafiq tapşırığına uyğun olaraq ödənilmiş maddi yardımlar da keçən il bildiyiniz kimi onun bir aya düşən məbləği əmək pensiyalarının tərkibinə daxil edilmişdi və cari ildə də keçən ildə olduğu kimi həmin maddi yardımların məbləğləri də indeksləşdirilərək artırılmış oldu. Beləliklə, davamlı şəkildə əmək pensiyacılarına göstərilən dəstək bu ildə bu formada reallaşdırıldı və bu islahat əmək pensiyacılarının tamamını əhatə etmiş oldu. Yəni, əvvəlki illərdə artım müəyyən qismdə müşahidə olunursa, cari ildə əmək pensiyalarında artım bütün pensiyacılarımızı əhatə etmiş oldu və bu islahatın maliyyələşdirilməsinə cari il üçün 630 milyon manat məbləğində vəsaitin sərf olunması nəzərdə tutulur. Ümumiyyətlə, biz əmək pensiyası xərclərini nəzər salmış olsaq, 2018-ci illə müqayisədə bu xərclərdə təxminən 86%-lik bir artım var. Əgər 2018-ci ildə əmək pensiyasının maliyyələşdirilməsi məqsədi ilə 3,5 milyard manat həcmində vəsait nəzərdə tutulurdusa, artıq cari il üçün bu məbləğ 6,5 milyard manat həcmindədir. Təxminən 3 milyard manatlıq bir artımı biz müşahidə edirik. Eyni zamanda sosial yönümlü xərclərin tərkibində pensiya xərclərini nəzər salmış olsaq, sosial yönümlü xərclərin təxminən 41%-dən artığı məhz əmək pensiyacılarının pensiyalarının maliyyələşdirilməsi üçün nəzərdə tutulan məbləği ifadə edir. Yəni, kifayət qədər böyük həcmdə dövlət tərəfindən əmək pensiyacılarına dəstək göstərilir və mütəmadi şəkildə bu istiqamətdə qanunvericiliyin yüngülləşdirilməsi daha münasib şərtlərlə əmək pensiya sisteminə girişin təmin olunması, pensiya məbləğlərinin daha yüksək məbləğdə təmin olunmasına imkan verən qanunvericiliyin qanunvericiliyə dəyişikliklərin edilməsi istiqamətində tədbirlər görülür. Himala müəllim, ötən həftə İsveçrədə səfərdə idiniz. Təbii ki, orada müxtəlif görüşlər keçirdiniz, tədbirlərə qatıldınız. Hər hansı bir sənəd imzalandı mı? Bəli, qeyd etdiyiniz kimi, Dövlət Sosial Müdafiə Fondu beynəlxalq təcrübənin öyrənilməsi, eləcə də beynəlxalq əməkdaşlığının genişləndirilməsinə böyük önəm verir. Çünki beynəlxalq təcrübə əsasında islahatların aparılması kifayət qədər effektlidir. Çünki bu istiqamətdə digər dövlətlərin həyata keçirdiyi islahatlarla tanışlıq, həmin islahatların uyğun hissəsində ölkəmizə tətbiq edilməsi və bu əsasda da əmək pensiyacılarına daha əl çatan, daha rahat xidmətlərin göstərilməsi əsas məsələlərdən biridir bizim üçün və bu istiqamətdə mütəmadi şəkildə beynəlxalq təcrübə öyrənilir və sonuncu bizim səfərimiz Cenevrə şəhərinə olan səfər idi. Həmin səfər çərçivəsində Beynəlxalq Sosial Təminat Assosiasiyası ilə görüş keçirildi. Beynəlxalq Sosial Təminat Assosiasiyası ümumilikdə sosial sahədə ən aparıcı beynəlxalq qurumdur. Bu qurum, demək, beynəlxalq əmək təşkilatı tərəfindən formalaşdırılıb və artıq cari il bu təşkilat özünün 100 illiyini qeyd edilir və hazırda həmin təşkilata 160-dan artıq dövlətin təxminən 400-ə yaxın müvafiq qurumları üzv olmuşdur. Həmin təşkilatda təmsil olunurlar və ilk dəfə olaraq İSSA ilə fond arasında müqavilə imzalandı. Bu çox nadir hadisələrdən biridir ki, Sosial Təminat Assosiasiyası hansısa dövlətin bir qurumu ilə müqavilə imzalayır. Bu imzalanmış sənədə əsasən, memoranduma əsasən Dövlət Sosial Müdafiə Fondu İSSA-nın əsas partnyorlarından birinə çevrilir, tərəfdaşlarından birinə çevrilir. Bu nəyi ifadə edir? Bu onu ifadə edir ki, Dövlət Sosial Müdafiə Fondu artıq bundan sonra hər hansı digər dövlətlər tərəfindən, yəni Beynəlxalq Sosial Təminat Assosiasiyasına üzv olan dövlətlər tərəfindən islahatlar həyata keçirildiyi zaman İSSA-nın müraciəti əsasında həmin islahatların İSSA-nın müvafiq qaydalarına uyğunluğunu, yəni İSSA dedikdə biz Sosial Təminat Assosiasiyasını nəzərdə tuturuq, İSSA-nın müvafiq qaydalarına uyğunluğunu yoxlayacaq, İSSA-nın müvafiq qayda və təlimatlarının hazırlanmasında 3 ekspertdən, yəni 3 tərəf müqabilindən
biri kimi çıxış edəcək. Eyni zamanda assosiasiya tərəfində mükafatlandırma məqsədi ilə həyata keçirilən Good Practice Award mükafatları, yəni ən yaxşı təcrübə, mükəmməllik sertifikatlarının verilməsi məqsədi ilə təhlillər zamanı artıq Dövlət Sosial Müdafiə Fondunun ekspertlərində istifadə olunacaq ki, bu qiymətləndirmələri artıq fondun ekspertləri tərəfindən həyata keçirilsin. Eyni zamanda müxtəlif qanunvericilik aktlarının, İSA'nın təlimatlarının təkmilləşdirilməsində İSA üzv olan qurumların fəaliyyətinin bu qaydalara uyğunluğunun yoxlanılmasında fond bilavasitə iştirak edəcək ki, bu kifayət qədər böyük bir nailiyyətdir, ciddi bir nailiyyətdir. Ümumilikdə biz nəzər salmış olsaq, fondun əməkdaşlıq etdiyi həm qurumların idarəsi həmin qurumlar tərəfindən ölkəmizə həyata keçirilən islahatlara verilən qiymət və dəyər gündən günə daha da çoxalır. Bugünkü tarixə biz qeyd edə bilərik ki, artıq cəmi 2 il müddətində fondun beynəlxalq müsabiqələrdə qalib gələrək əldə etdiyi mükafatların sayı 33-ə çatmışdır. Yəni, təkcə cari ilin ay yarım müddəti ərzində biz artıq 10 beynəlxalq mükafatla təltif olunmuşuq. Hər il üçün, misal üçün, keçən il 12 beynəlxalq mükafatla təltif olunmuşdu fond. Yəni, beynəlxalq təşkilatlar tərəfindən də ölkəmizdə bu sayda aparılan islahatlara verilən qiymət kifayət qədər yüksəkdir və eyni zamanda artıq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Dövlət Sosial Müdafiə Fondu beynəlxalq tələblərə uyğun olaraq fəaliyyətin qurulmasında iştirak etməklə bərabər artıq özü də müəyyən benchmarklar yaradır və artıq özü bu sahədə əsas aparıcı qurumlardan birinə çevrilir ki, artıq beynəlxalq təcrübəni, hansı qayda tətbiqini artıq özü müəyyən edir və imzalanmış bu memorandum da elə buna bariz nümunələrdən biridir. Təbii ki, bu istiqamətdə və sizin işləriniz davam edəcək. Himal əmim, son olaraq soruşmaq istərdim. Bildiyiniz kimi artıq qarşıdan bayramlar gəlir və ən çox da vətəndaşları maraqlandıran sosial ödənişlərin ödəniş tarixləri ilə bağlıdır. Yəni, bu tarixlərdə hər hansı bir dəyişiklik gözlənilirmi? Bəli, bildiyiniz kimi, Dövlət Sosial Müdafiə Fondu tərəfindən bayram nəzərdə tutulan aylarda, bayram olan aylarda sosial ödənişlərin edilməsi qrafiki dəyişdirilir. Yəni, müəyyən olmuş vaxtdan daha tez ödənişlər həyata keçirilir. Adətən, digər aylarda əmək pensiyaların ödənişi qrafiki 8-15 tarixlərində müavinət və təqaüdlərin, o cümlədən ünvanlı yardımın ödənişi isə hər ayın 27-28 tarixlərində həyata keçirilir. Onu da qeyd etmək istərdim ki, bu ödənişlər avansla verilən ödənişlərdir, yəni cari ayın ödənişləridir, bu keçən ayın ödənişləri deyil. Yəni hətta bizim 26-27-sində ödədiyimiz ödənişlər belə 3-4 gün müəyyən olmuş qrafikdən tez ödənilən ödənişlərdir. Cari ay üçün isə bayramları nəzərə alaraq ödənişlərin tez verilməsi nəzərdə tutulub. Belə ki, Bakı, Abşeron və Naxçıvan Muxtar Respublikası üzrə pensiya ödənişlərinin cari ayın 7-si tarixində ödənilməsi nəzərdə tutulur. Respublikanın digər rayonları üzrə, eləcə də qulluq əlavəsi ilə pensiya alan şəxslərdə, xüsusi şərtlərlə pensiya alan şəxslərdə pensiya ödənişlərinin qrafiki üzrə ayın 15-i tarixində müavinətlərin, təqaüdlərin və ünvanlı yardımın ödənilməsinin isə cari ayın 17-19 tarixlərində ödənilməsi nəzərdə tutulur ki, vətəndaşlarımız bu sahədə də müvafiq ödənişlərini almaqla özlərinin bayram hazırlıqlarını görə biləcəklər. Təşəkkür edirəm sizə, Himal əmim. Çox sağ olun. Siz sağ olun. Belə xatırladım ki, qonağım Dövlət Sosial Müdafiə Fondunun İdarə Heyətinin sədri Himalay Məmişov idi.